hansı zərfi istəyirsən seç, onun içindən nə çıxacaq, o zərfin içində yazılana əməl eləmək lazımdır. Yadda olsun. Bəli, bax. Baxaq görək, nəymiş onun içində? Verilişdən gedmək. Yox, çalanlaşıb, yox. Çalanlaşıb, gedmək. Yox, yox, bir baxaq görək içində. Bir tamaşaçı adına mahnı oxunmalıdır. Bax, hansı tamaşaçını istəyirsiniz, qaldırırsınız, adı nədirsə onun adına mahnı oxuyursunuz. Gəlin, görək, ürəyiniz hansı tamaşaçını istəyir? Seçin, adını soruşun, onun adına, görün, nə mahnı olsun. Gəlin, siz özünüz, mən üzümü çevirim, belə eləyim. Mən, hə, siz, aha. Belə normal. Yaxşı, belə. Aha, bir də. Üçüncü qız. Arzu. Ay mənim arzu qızım, ay mənim arzu qızım, arzu qızım. Bəsli yoxsa yox? Bir də, bir də, aha, sonra. Sağ ol, öpürəm səni. Ömrümün yazı qızı, yazı qızı.